Nə deyirik, tərsinə deyir, eləyirsiniz. Argument tapırsınız. Uşaq pulu deyirik, eləmirsiniz. Deyirik, qazın, işığın, benzinin, çörəyin, qiymətin, salın, tərsini eləyirsiniz. Hələ bundan sonra tərsini eləyə gedəcəksiniz. Deputat Tahir Kərimli Milli Məclisin iclasında çıxış edərək məmur özbaşınalıqlarından danışıb. Şu zamanı kommunal ödənişlərin artırılması məsələsinə də toxunan deputat ölkədə uşaq pulunun verilməsinin vacibliyini vurğulayıb. Həmin görüntüləri təqdim edirik. İndi bizdə büdcə müzakirələri olacaq, hörmətli hökumət üzvlərimiz gələcək, yenə o solda oturacaqlar orada və ildə bir dəfə, iki dəfə gəlib oturanda deməli, baxacaqlar yenə də, nə bilim mən, etinasız şəkildə arada bir başlarını qaldırıb sağ tərəfə baxacaqlar, soyuq baxışlarla, tərs baxışlarla, sanki Tahir Kərimli növbət dəfə qayı saxlayıb ona baxır. Belə etinasız, nə deyirsən, heç bir şey eləməyəcəklər, bəziləri ümumiyyətlə səhiyyədən danış, səhiyyə naziri cavab verməyəcək, təhsildən danış, təhsil naziri cavab verməyəcək, hamısı deyəcək, maliyyə naziri o bu cavab verəcək, o ilə da çıxıb gedəcək. Və onlar da meynəyəcək, əvvəlcə bizim deputatlardır bunlar, bizim adımızı çəkə bilməzlər, bizi prezident qoyub, bilirlər nədir. Balan, prezident sənə qoyub ki, islahat keçir. İslahatı təmin elə, korrupsiyanı aradan qaldır, vəziyyəti yaxşılaşdır, rifaha yaxşılaşdır. Sən deməyib ki, 190 min ailənin çörəyin kəs, pensiyasını kəs, qanunsuz zadı ilə onları çörəkdən məhrum elə. Axı bu təkcə pensiya deyil, deyil, onların dolanışıq mənbəyidir. Niyə bu hökumətdən bu boyda biz qələbə qazanmışıq? Bu boyda prezidentimizin arxasında nə vaxta kimi gizlənəcəksiniz? Nə vaxta kimi bu islahatları aparmayacaqsınız, ay hökumət? Nə vaxta kimi qaçacaqsınız? Nə deyirik, tərsinə deyir, eləyirsiniz. Argument tapırsınız. Uşaq pulu deyirik, eləmirsiniz. Deyirik, qazın, işığın, benzinin, çörəyin, qiymətin, salın, tərsini eləyirsiniz. Hələ bundan sonra tərsini eləyə gedəcəksiniz. Yaratmışsınız bir dənə tarif şurası, onun arxasında gizlənirsiniz, artırırsınız. Cəmaat da bizə, mənim özümə nə səfə deyiblər ki, sənə heç bir xahiş eləyir, məsələ qaldırma. Nə deyirsən, tərsini eləyirlər.